Bayrak menliğimdir, bayrak kimliğim, bayrak öz yurduma öz hakimliğim. Azerbaycan Respublikasının Dövlət Bayrağı Günü. Azerbaycan Respublikasının Dövlət Bayrağı Azerbaycan Dövlətinin suverenliyi rəmzidir. Bugün Azerbaycan Respublikası üzerinde dalgalanan müqəddəs dövlət bayrağımız, milli bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-unda Bakıda Azerbaycan Xalq Cumhuriyeti Nazirlər Şurasının yerleştiği binada qəbul edilmiş ve kaldırılmıştır. Müstəqil Azerbaycanın dövlət bayrağındakı üç rəngin ifadə etdiyi və 20-ci əsrin əvvəllərindəki milli istiqlal ideologiyamızın üç təməl prinsipini təşkil edən türkçülük, İslamçılıq və müasirlik düsturunun müəllifi görkəmli Azerbaycan mütəfəkkiri Əli bəy Hüseynzadədir. Prezident İlham Əliyev Azerbaycanda dövlət bayrağı gününün elan edilməsi barədə sərəncam imzalayıb. Sərəncama əsasən hər il 9 noyabr Azərbaycanda Dövlət Bayrağı Günü kimi qeyd ediləcək. 2009-cu ilin noyabr ayında Dövlət Bayrağı Günü ilə bağlı Əmək Məcəlləsinin 105-ci maddəsinə əlavə edilmiş əlavəyə əsasən 9 noyabr Azərbaycanda Dövlət Bayrağı Günü elan olunur və bu bayram ölkədə qeyri-iş günü olan bayramların siyahısına daxil edilir. 162 metr yükseklikte dalgalanan Azerbaycan bayrağı dünyanın en yüksek bayrağıdır. Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azerbaycan Dövlət Bayrağı direğinin dünyada en hündür bayrak direği olduğunu təsdiq edir. Meydanda qurulmuş Azerbaycan Respublikasının gerbi, dövlət himninin mətni və ölkəmizin xəritəsi qızıl suyuna salınmış bilinçdən hazırlanıb. Meydanda Dövlət Bayrağı Muzeyi də yaradılıb.